Rəsmi Ankara Azovstaldan insanları təxliyə etmək üçün gəmi göndərməyə hazırdır. Yeni Yalaskom xəbər verir ki, bu barədə Türkiyə Prezidentinin rəsmi nümayəndəsi İbrahim Kalın Reuters-ə müsahibəsində deyib. Plana görə Azovstal iri metallurgiya zavodundan təxliyə edilən insanlar quru yolu ilə Azov dənizində yerləşən Berdyansk limanına aparılacaq. Türkiyə gəmisi isə onları Qara dənizdən keçirəcək. Bunu etməkdən məmnun olarıq və hazırıq deyə o bildirib.